Hər kəs salam əziz dostlar. Bildiyiniz kimi xəbər saytlarında televiziyalarda məlumat yayılıb ki, Hüseyn Əzizoğlu'nun obyekti papaqlarınızda bıçaqlanma hadisəsi baş verib. Məlumat tamamilə yanlışdır. Yəni bıçaqlanma hadisəsi obyektdən 200 metr aralıda olub. Bəli, həmin o şəxslər müştəri qismində bizim obyektdən çıxıblar. Yəni gəliblər çayını, çörəyini yiyib, hesabını bağlayıb, durub çıxıb gedib bayırda sözləri, söhbətləri düşüb. Yəni hadisə orada baş verib. Yəni bunu mənim və yaxud da papağın adına yaxmağın mənası yoxdur.